İnsan alvärində təqsirləndirilən tanınmış produser Təranə Səmədovanın cinayət işi üzrə məhkəmə başa çatıb. Nərimanov rayon məhkəməsində hakim Rəşad Abdulovun sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Təranə Səmədova 1 il müddətinə azadlıqdan məhrum edilib. O, məhkəmə iclas zalında həbs olunaraq Bakı İstintaq Təcridxanasına köçürülüb. İttihama görə Təranə Səmədovanın barəsində İnsan alveri üzrə mübarizə idarəsində cinayət işi başlanıb. O, 2 qadını fahişəliyə cəlb etməkdə ittiham olunur. İstintaq orqanı tərəfindən Təranə Səmədovanın barəsində Cinayət Məcəlləsinin 243. 1-ci gəlir və ya digər fayda əldə etmək məqsədi ilə fahişəliyə cəlb etmə maddəsi ilə ittiham elan edilib.